Rayon sakini Məhruzə Kazımova rayon polis şöbəsinə müraciət edərək bildirib ki, ona məxsus mənzildən 3000 manat dəyərində olan məişət əşyaları naməlum şəxs yaxud şəxslər tərəfindən oğurlanıb. Rayon polis şöbəsində bu istiqamətdə əməliyyat axtarış tədbirləri həyata keçirilib və müəyyən edilib ki, oğurluq hadisəsi rayon sakinləri Roman Əsədov, Röyal Hüseynov və Əli Mərdan İsmayılov tərəfindən törədilib. Durdum çölde bula girdi, kəz qanına götürdük, çıxdıq getdi. Sonra eşitdik ki, belə-belə polislər gəlib. Mən qorxdum, mən qoymadım ki, satırlarda. Dedim, özü də saxlayın, sərgin layiqdir, yəni, bilisər eləsələ qaytara verir özünə. Əməlinizdən peşmansınız? Çox peşmanım. Planımız olmadı. Elə şeytandır, girdi beynimizə. Əməlimizə peşmanıq. İstintak tədbirləri nəticəsində oğurlanmış əşyaların bir hissəsi maddi sübut kimi götürülüb. Cinayət hadisəsi nəticəsində zərər çəkmiş şəxsə ümumilikdə 3000 manata yaxın maddi ziyan dəymişdir. Faktla bağlı tərəfimizdən Cinayət Məcəlləsinin müvafiq maddələrlə cinayət işi başlanıb, istintaq davam etdir. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanıb, araşdırma aparılır. Elvin Qudratov, Dünya TV.